Ötən gecə köməksiz vəziyyətdə qalan şəxs xilas edilib. 76 yaşlı ağsaqqalın qapaqlı qapı arxasında qalması barəsində onun nəvəsi Fövqəladə Hallar Nazirliyinə məlumat verib. Əməliyyat nəticəsində xilas edicilərin qarşılaşdığı mənzərə maraqlı olub. Ötən gecə Bakının Səbai rayonunda 76 yaşlı kişinin bağlı qapı arxasında qalması ilə bağlı hüquq mühafizə orqanlarına məlumat daxil olub. Hadisə Hacı Zeynalabdin Tağıyev küçəsi ev 2, mənzil 1-də baş verib. Bu barədə polislərə məlumat verən ev sahibinin nəvəsi, babası 1938-ci təvəllüdlü Məmmədov Fazil İftarım oğlunun dəfələrlə edilən telefon zənglərinə və qapı döymələrinə cavab vermədiyini bildirib. Bundan sonra əraziyə cəlb edilən polislər xilas etmə işlərinin aparılması üçün Fövqəladə Hallar Nazirliyinə məlumat veriblər. Qısa zamanda göstərilən ünvana xüsusi listə xilas etmə xidmətinin əməkdaşları gəlib. Xilas edicilər 2-ci mərtəbədə yerləşən evə pəncərədən daxil olaraq mənzilin qapısını aça biliblər. Mənzildə araşdırma aparılan zaman isə 76 yaşlı kişinin sağlam olduğu və onun yatması səbəbindən zəngilərə cavab vermədiyi məlum olub. Fazil Məmmədov mətbəxdəki divanda yuxuya getdiyindən qapı zənglərini eşitmədiyini bildirib. Ev sahibi səhhətində hər hansı bir problemin olmadığını deyib. Müvafiq qeydiyyat işləri aparılandan sonra isə xilas edicilər mənzili tərk ediblər.